Əvvəl-axır bütün kişilər prostat xərçəngi olacaq. Bu sözləri Baku City Hospitalın uroloq-androloqı Mir Hikmət Qiyasov Xəzər 103 FM və Səhiyyə Televiziyasının birgə layihəsi olan radioterapiya verilişində müsahibə verərkən deyib. Xərçəng xəstəliyi hədsiz artıb. Bu faktın hər ikisi bura aiddir. Məsələn, prostat xərçəngi əslində demək olar ki, bütün kişilər əvvəl-axır həyatlarının hansısa dövründə prostat xərçəngi tutacaqlar. Amma bizim üçün, bəli, bütün kişilər prostat xərçəngi olacaq. Yetər ki, onlar çox uzun ömür yaşasınlar. Bir xəstənin 80-90 yaşında prostat xərçəngi tutmasının bizim üçün çox bir əhəmiyyəti yoxdur. Çünki prostat cinsiyyət orqanı olduğu üçün bu cinsiyyət hormonlarından asılı bir şişdir və bir insan 40-45-50 yaşında prostat xərçəngi tutubsa, əlbəttə ki, o agresiv gedəcək və bu zaman xəstə ilə daha ciddi yanaşmaq lazımdır və bəzən hətta letal sonluq da ola bilər, xəstə üçün xoş olmayan hallar da ola bilər. Bir insan 80 yaşında prostat xərçəngi olubsa, əlbəttə ki, hormonal sistem, orqanizm qocaldığı üçün o insan prostat xərçəngindən ölməz əslində. Ürək damar sistemindən həyatını itirir və s. və ilə axır. Ona görə yaşlı xəstədə prostat xərçəngi taparıqsa, biz ona qorxma, biz səni yaşadırıq. Yəni, bu sənə bir problem olmaz. Beynəlxalq təhlillər isə 2040-cı ilə qədər dünyada prostat xərçəngi hallarının 2 dəfə artacağını və 2,9 milyona çatacağını proqnozlaşdırır. Prostat xərçəngi əlilliyin və ölümün əsas səbəbidir. Bu xəstəlik 100-dən çox ölkədə kişi xərçənginin ən çox yayılmış formasıdır. Mütəxəssislərin fikrincə, diaqnozun düzgün qoyulmaması və məlumatların aşağı olması səbəbindən ölənlərin sayı getdikcə daha da artacaq. Təhlillər Lancet elmi jurnalında dərc edilib və Parisdə Avropa Urologiya Assosiasiyasının illik kongresində təqdim olunub. ChatGPT 3 ildir xroniki ağrılardan əziyyət çəkən 7 yaşlı uşağa düzgün diaqnoz qoyub. Amerika Birləşmiş Ştatlarında süni intellektə malik ChatGPT chatbot 3 il ərzində ağrıdan əziyyət çəkən və bu müddət ərzində 17 həkimə müraciət edən 7 yaşlı Alex'in dəqiq diaqnozunu qoymağa kömək edib. Uşağın anası Courtney bildirib ki, Alex'in 4 yaşı olanda o getdikcə pisləşən xroniki baş ağrılarını hiss etməyə başlayıb. Ona ancaq hər gün ağrı kəsici və qızdırma salan dərmanlar qəbul etmək kömək olub. Alex'in nəfəs alması, yatmağı, böyüməsi və kökəlməsi ilə bağlı problemlər yaranmağa başlayıb. Courtney'nin sözlərinə görə, hər bir həkim oğlanın simptomlarını yalnız öz ixtisası çərçivəsində təhlil edib və onun xəstəliyi haqqında tam diaqnoz qoya bilməyib. 2023-cü ilin əvvəlində Courtney ChatGPT-də qeydiyyatdan keçib və oğlunun bütün simptomlarını MRT-dən əldə etdiyi məlumatları chatbotla paylaşıb. Chatbot dərhal oğlanın hansı xəstəlikdən əziyyət çəkdiyini müəyyən edib. Həkimlər chatbotun diaqnozunu təsdiqləyib, oğlan artıq əməliyyat olunub və hazırda sağalır. Yeni elmi kəşflər insulin qələmlərini tarixə qovuşduracaq. Bu sözləri Səhiyyə Televiziyasının xüsusi buraxılışının qonağı olan beynəlxalq kvalifikasiyalı endokrinoloq Dr. Hidayət Məmmədzadə deyib, Dr. Şəkər xəstələri üçün yeni eranın başladığını vurğulayıb. Yeni A8 nanotexnologiyalı smart ağıllı insulin pompaları tətbiqi sayəsində artırıq şəkər ölçmək və insulin qələmi istifadə etmək yavaş-yavaş. Bəs necə olacaq, doktor? Onlar xüsusi telefonda keçirilə olan application, yəni bir əlavə ilə izləyərək, tətbiq edərək insulin pompalarına bir qoluna və şəkər ölçüm cihazına bir qoluna bağlayaraq xırda çox balaca, çox kiçik bir nanotexnologiyalı bir aləti, smart pompanı və sensoru bağlayaraq, onlar telefona bluetoothla ötürülərək artıq xəstə insulin yeməyinə uyğun dozasını telefonda application-ə qeyd edərək pompaya insulini göndərir. Smart nanotexnologiyalı pompalar olmağı artıq bir innovasiyadır. Bu tibbin gələcəyi də çox gözəl və hətta ola bilər ki, gen mühəndisi texnikası ilə irəli zamanlarda ola bilər ki, tibb bir diabet xəstəliyi belə tarix olsun. Doktor, bu gələcəkdə bir addım ola bilər. Düzdür, bunu indidən demək çox tezdir, amma gələcəyə bu barədə ümid verici çalışmalar olmaqdadır. Həmçinin endokrinoloq bildirib ki, elm texnika olduqca sürətli inkişaf edir. Bu da özünü daha çox tip sayəsində göstərir. Bu insan sağlamlığına kömək edirsə, sizə söylədiyim bax misal üçün yeni insulin pompalarının kəşfi bu çox böyük bir addımdır. O insanlar artıq normal həyatlarını rahat bir sensor taxaraq hərəkət davam edəcəklər. Bu alqışa layiq bir şeydir. Həmçinin bir mühəndisliyi təsiri. Bəzilər var qandan qorxurlar, amma hər gün özünü təsəvvür edin ki, əvvəllər təsəvvür edin ki, sığır insulini, donuz insulini istifadə olunursa, sonralar
gen mühəndisliyi yoluyla analog insulinlər kəşf olundu. Artıq insan bədəninə çox yaxın bir insulinin kəşfi ilə insulin kanal analog qələmlərinin istifadəsi artıq insulinə qarşı allergi yoxdur. Yəni tam rahat şəkildə insan həyatını davam etdirir. Daha komfortlu indi hazırki günümüzdə, bugünkü günümüzdə insulin qələmləri ilə vurursa, əvvələ baxmış o qaynadılan şprislər, iylə çəkib vurma artıq ola tarixdir. Yəni bu nə qədər gözəl bir şeydir. Elmin inkişafı fayda verəcək yöndə gedirsə, düşünürəm ki, bunun ilahi mükafatı var, deyə həkim bildirib. Ancaq endokrinoloq elmin və texnologiyanın bu qədər sürətlə inkişaf etməyindən bir qədər narahat olduğunu və insanlığın indiki mövcud halının sonlandırılmasından ehtiyat etdiyini bildirib. Varikoz əvvəl estetik xəstəlik sayılırdı, indi isə ciddi, ölümcül problem olduğu aşkar edilib. Bu sözləri Səhiyyə Televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində Baku City Hospitalın ürək-damar cərrahı Arzu Vahidoğlu deyib. Bütün yayınlar artıq tamamən estetik kəlməsini kənara atıblar. Bu ciddi mənada böyük bir xəstəlikdir, ciddi ölüm səbəbi var. Doktor mən işte, bir ay sonra, iki ay sonra deyib gələcəm deyən xəstələrimizin, işte, bu 5 il Azərbaycanda işləyirəm, bu 5 ildə 2 nəfər gələ bilmədi. Yəni, əməliyyat planı var idi, analizləri vermişdi, işte, biz zəng eləyəndə başqa birisi telefon açdı ki, artıq o heç bir şəkildə gələ bilməyəcək. Belə 2 nəfərimiz var. Yəni, öldürücü bir xəstəlikdir. Ya süründürür, ya öldürür. Ən sevdiyim cümlə, sizdə varikoz varsa, siz əməliyyat olacaqsınız. Yəni, bu bir mənalı, ya sizin ömrünüz boyunca, işte mənim xəstəliyim var deyib zarayacaqsınız, ya da ki, əməliyyat olacaqsınız. Həkim həmçinin varikozla bağlı əhali arasında yayılan mifləri də dağıdıb. Köpük tədavisi elədim, Allah belanızı versin, bu damarlar yenə yarandı, bəs mənə deyiblər ki, yaranmayacaq, yaranacaq. Hər nə qədər siz estetik əməliyyatla uğraşırsınızsa, o estetik həmişə geri dönəcək, çünki siz yenə də həyatınızı davam edirsiniz və bunu ayaq üstə keçirirsiniz, yəni təzə damara yarana bilər, bu bir. Heç bir işini bilən cərrah sizə köpük tədavisi sonrası, ya da ki mikro lazeri, işte cild lazeri sonrası, bunlar bərpa olmayacaq, anam canını deyirsə yalandır, bu bir. İkincisi, damar genişliyim var, amma tromblaşma yoxdur. Bu, mənim ən çox məni narahat edən bir yaxlaşımdır. Çünki insanlar damar xəstəliyinin, damar genişləməsindən deyil də tromblaşmasından qorxur. Genişləmə var, ağrı var, adam sızıldayır, adam yarım gün sonrası ayaqlarını hiss eləmir. Ayaqlar şişir, qızarır, qaşınır, dəri çat-paçat içindədir. 6 ayda bir, 1 ildə bir işte yara açılır, bağlanır. Amma deyir ki, tromb var mı doktor? Yox, maşallah, trombumuz yoxdur, yəni əməliyyat olmaya bilərik. Ən böyük miflərdən birisi, doktor tromblaşandan sonra işte bizə tromblaşıb, işte müalicə elədilər, tromb getdi, amma yenisi yaranıb. O tromb getmir, o orada qalır, yapışır, sadəcə onun üstünə yenisi minir. Bu, ən çox öldürücü bir səbəbdir. Tromblaşma var idi, siz ömür boyu corab geyinməliydiniz, 5-6 həftə ağrıdı, qızartı keçdi, siz corabı çıxardı, batırsınız, amma tromb qalır. Sonda həkim, vaxtında müayinənin vacibliyindən, gün ərzində çox ayaq üstə çalışan insanların isə elastik corablardan istifadə etməyini, 45 yaşdan sonra isə hər kəsin ildə ən azı bir dəfə müayinədən keçməyinin vacibliyini vurğulayıb. Yuxarı mərtəbədə yaşayırsınızsa, aşağı qonşulardan daha tez öləcəksiniz. Fizika alimlərinin apardığı təcrübəyə görə, əgər siz binanın yuxarı mərtəbəsində yaşayırsınızsa, aşağı mərtəbədə yaşayan qonşunuzdan daha tez qocalırsınız. Xarici mətbuata istinadən bildirilir ki, cavab Einsteinin ümumi nisbilik nəzəriyyəsində verilib. Albert Einsteinin bu nəzəriyyəsi zaman və məkan anlayışlarının fəaliyyətini, təsirlərini ətraflı izah edir. Bu nəzəriyyə kosmos və zamanın qravitasiya sahəsində təsirləri necə qəbul etdiyini açıqlayır. Bu məsələ ilə bağlı digər tədqiqatlar da həyata keçirilir və tamamilə yeni baxış bucaqlarından insanlara təqdim edilir. Mövzu ilə bağlı Baku City Hospitalın ümumi cərrahı Xəyal Aslanova müraciət etdi. Hansı mərtəbədə yaşamağımızın həqiqətən qocalmağımıza təsiri varmı deyə soruşdu. Cazibə qüvvəsi məsafə azaldıqca artan bir şey olduğu üçün fizikdən, məsəl üçün kosmosda qalan bir insan eyni ekiz bir qardaşı birini dünyadan uzaq ay aparsan, biri yerdə qalsa,
eyni ikiz qardaş, biri digərindən, yəni yerdə olan daha tez qocalır, çünki onun üçün zaman daha tez keçir. Həyət evində, bina evində və bina evinin neçənci mərtəbəsində yaşamağınızdan asılı olmayaraq, gün ərzində 2-3 saat havada piyada gəzmək, sağlam qidalanmaq, meyvə tərəvəz yemək, pis vərdişlərdən uzaq olmaq və əhvalınızı xoş tutmaq ömrünüzü daha da uzadacaq, buna əmin olun deyə doktor fikrini tamamlayıb. Liliya və Ella Karın bacıları böyük bayra çıxa bilməyib və hər yeməkdən sonra yaşıl qusma şikayətləri olub. Bağırsaq iflici ana bətnində dölün inkişaf zamanı sinir hüceyrələrinin bağırsağın sonuna doğru böyüməsini dayandırdığı üçün yaranır. Hazırda 1,5 yaşında olan Liliya və 2 həftəlik Ella Karın müalicə alırlar. Türkiyəli professor Dr. Çələbi xəstəliyin yeganə müalicəsinin cərrahi olduğunu və müalicə edilmədikdə sepsisə gətirib çıxara biləcəyini pasientlər üçün həyati təhlükə atacağını deyib. Hazırda Liliya əməliyyat olunub, elə isə əməliyyat üçün hazırlanır. Böyüklər üçün uşaq bağçası açılıb. Bu, Amerikada uğurlu biznesə çevrilib. İdeya müəllifi uşaq bağçasının müəllimi Elizabeth adlı xanım olub. 10 ilə yaxın öz ixtisası üzrə işləyən müəllim övladlarını bağçaya gətirən valideynlərin, nənə və babaların bağçada qalmaq istəyini hiss edib və onlar üçün bu şəraiti yaradıb. Bağçada bəylər və xanımlar bir neçə saatlıq problemlərindən uzaq olur, dostları ilə rəsm çəkir, oyuncaqlarla oynayır və qumdan qala tikir. Gün ərzində böyüklər onların sosiallaşmasına kömək edən müxtəlif fəaliyyətlərlə məşğul olur. Günorta isə onların yuxu saatıdır. Bağçaya gedən böyüklər bir neçə saat uşaq olmağın onların sağlamlığına müsbət təsir etdiyini, özlərini daha sağlam, gümrah və xoşbəxt hiss etdiyini deyir. Bəs siz necə, bağçaya getmək istəyirsinizmi? Parkinson xəstəliyi ilə bağlı yenilik var. Artıq bu xəstəliyi evdən də izləmək mümkün olacaq. Alimlər 99,9% dəqiqliklə elektroensefaloqrammanın nəticələrinə əsasən Parkinson xəstəliyini saniyənin 1/100-ində aşkarlamağa imkan verən maşın öyrənmə modeli hazırlayıblar. Yeni alqoritmin mühüm üstünlüyü ondan ibarətdir ki, xəstəliyi olan insanların sağlamlıq vəziyyətini izləmək üçün evdə istifadə edilə bilər. Petrozavodsk Dövlət Universitetinin alimləri Küveyt Elm və Texnologiya Kollecindən olan həmkarları ilə birlikdə elektroensefaloqramma məlumatlarından istifadə etməklə Parkinson xəstəliyinin diaqnostikası və monitorinqi üçün maşın öyrənməsi alqoritmini hazırlayıblar və bu alqoritm portativ tibbi cihazlarda istifadə oluna bilər. Təklif olunan alqoritm bizim insanlar üçün hazırladığımız bionik kostyum konsepsiyasının bir çox elementlərindən biri olacaq ki, bu da sağlamlıq vəziyyətinin, o cümlədən real vaxt rejimində hər tərəfli qeyri-invaziv monitorinqi təmin edəcək deyə layihə rəhbəri Petrozavodsk Dövlət Universitetinin Süni İntellekt Mərkəzinin elmi direktoru Dmitri Korzun bildirib. Xatırladaq ki, bugün 11 aprel Ümumdünya Parkinson günü kimi dünyada qeyd olunur. Parkinson sinir sisteminə hədəf alan və bədənin sinirlər tərəfindən idarə olunan hissələrinə təsir edən mütərəqqi nerodegenerativ xəstəlikdir. Dünya okeanlarında plastik tullantıların kütləsi artıq ölkə əraziləri ilə müqayisə olunacaq həddə çatıb. 2013-cü ildə 17 yaşlı məktəbli okean sakinlərinə zərər vermədən onu təmizləyən gəmi qurğu icad edib və buna görə də məktəbin elmi sərgisində mükafat alıb. İndi isə həmin gəmi nəhayət ki, işə başlayıb. Hər il okeanda plastik tullantıların miqdarı 8 milyon ton artır. İlkin hesablamalara görə bu qurğu vasitəsilə dünyanın su hövzələrini tamamilə təmizləmək daha asan olacaq. Layihənin yaradıcısı qeyd edib ki, maşın 2000 metr uzunluğunda 600 metrlik üzən ox şəklindədir. Təmizləmə sistemi yalnız böyük plastik parçaları və balıq torlarını deyil, həm də kiçik zibilləri götürə bilir. Maşın suyun çirklənməsinin böyük hissəsini toplayan peyklər və sensorlar ilə təchiz edilib. Xatırladaq ki, okeanda və dənizlərində mövcud olan ekoloji çirklənmə insanların səhhətinə zərər verən ən vacib 3 vasitədən biridir. Ümid edək ki, bu su hövzələrini təmizləyən qurğular tezliklə ölkəmizdə də istifadəyə başlayacaq. Transseksual uşaqların vəziyyəti getdikcə pisləşir. Bu fikri klinik psixoloq Dr. Eden Kelly deyib. O, transseksual uşaqlara nəzarəti öz üzərinə götürən İngiltərənin Milli Səhiyyə Xidmətinin doğru müalicə təqdim edə bilməyəcəyindən narahat olduğunu söyləyib. Böyük Britaniyada gender kimliyi problemləri olan uşaqlarla işləmək üzrə ixtisaslaşmış gender identifikasiyası inkişafı xidmətinin martın 28-də bir sıra şikayətlərdən sonra bağlanması və bu sahədə yeni klinikaların qurulmaması növbədə olanların siyahısını artırıb, deyə
deyə mütəxəssis narahatlığını bildirir. Növbədə olan 5000 uşağın prosesləri özəl xəstəxanalarda keçməyi təhlükəlidir. Çünki o tibb ocaqlarının mütəxəssisləri gender sahəsində ixtisaslaşmayıb və bu cür insanlarla çalışmayıblar deyə Kelly bildirir. Müraciətdə həmçinin valideynlərə cinsin inkişafını bloklayan dərmanların internetdən alınmasının təhlükəli olmağı barədə xəbərdarlıq edilib. Mövzu ilə bağlı İngiltərənin Londonda çalışan azərbaycanlı uşaq cərrahı, tibb üzrə fəlsəfə doktoru İlhamə Cəfərliyə müraciət etdi. Doktor transseksual uşaqların İngiltərənin Milli Səhiyyə Xidməti tərəfindən nəzarətdə saxlamağı uşaqların sağlamlığının tam təminatda olmağına şərait yaradacaqmı sualına belə cavab verib. Bəli, doktor Kelly'nin dediyi kimi mövzu həssas olaraq qalır İngiltərədə də, çünki bu sahədə hələ də ixtisaslaşmış mütəxəssislər yoxdur və konsept olaraq gender identifikasiyası əhali arasında və həkimlər arasında anlayış kimi varsa da, bunun nə olduğunu dərindən diferensiyasiya etməsi çox çətindir. Bizim özümüzün son 3 ayda 2 xəstəmiz olmuş, ikisi də qız uşaqlar, 13-14 yaşlar arası. Birisi 2 dəfə kəskin qarın ağrıları ilə daxil olduqdan sonra və heç bir diaqnoz qoyulmadığı üçün bütün müayənələrdən sonra özünü oğlan olaraq hiss etdiyini bizə anlatdı və ailəsinin buna deməli, qarşı çıxdığını. Bunlar Amerikadan köçmüşlər İngiltərəyə məxsus bu səbəbə görə. Digər qız uşağı isə bir müddətdən sonra yenidən özünü qız uşağı olaraq hiss etməyə başladı. Çünki onu məktəbdə problemlər yaşadığına görə oğlan olmaq istəyirdi. Ona görə dediyim ki, bu çox bir dərin bir mövzudur. Mütəxəssislər lazımdır. NHS-in bunun öhdəsindən necə gələcəyi ancaq zamanlı olacaq. Və psixoloqlar, hər xəstəxananın kliniki psixoloqu var. Bunlar bu üzrə mütəxəssisləşməmiş psixoloqlardır. Onların özlərinə də bu sahədə təcrübə lazım olacaq. Xatırladaq ki, İngiltərədə uşaqların cinsiyyət dəyişdirilməsi əməliyyatına icazə verilir.